Yolda hərəkətdə olan avtomobilin qarşısı kəsilərək sərnişinə odlu silahdan atəş açılıb. Hadisə Mingəçevirdə baş verib. 25 yaşlı Ziyad Mirzəyev odlu silahdan açılmış atəş nəticəsində xəsarət alaraq xəstəxanaya çatdırılıb. Məlumat əsasında polis və prokurorluq əməkdaşlarının iştirakı ilə hadisə yerinə baxış keçirilib. Araşdırmalar nəticəsində xəsarət alan sərnişin Ziyad Mirzəyevi 24 yaşlı Elsəvər Quliyevin vurduğu müəyyənləşdirilib. Faktla bağlı Mingəçevir şəhər prokurorluğunda araşdırmalar davam etdirilir. 20 yanvar 2020-ci il tarixdə 1995-ci il təvəllüdlü Mirzəyev Ziyad Ələddin oğlunun odlu silahdan açılmış atəş nəticəsində xəsarət alaraq xəstəxanaya daxil olması barədə daxil olmuş məlumat əsasında dərhal prokurorluq və polis əməkdaşlarının iştirakı ilə hadisə yerinə baxış keçirilmişdir. Aparılmış araşdırma ilə 1996-cı il təvəllüdlü Quliyev Elsəvər Elçin oğlunun 20 yanvar 2020-ci il tarixdə saat 18 radələrində Mingəçevir şəhərində magistral yolla hərəkətdə olarkən idarə etdiyi Hyundai Sonata markalı avtomobil ilə Vaz 2107 markalı avtomobilin qarşısını kəsib, maşından düşərək əlindəki odlu silahdan atəş açması nəticəsində sərnişin qismində gedən Ziyad Mirzəyevə ağır zərbədən xəsarətlər yetirməsinə əsaslı şübhələr yaranmışdır. Faktla bağlı Mingəçevir şəhər prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 29.120.1-ci maddəsi ilə cinayət işi başlanmış, müvafiq ekspertizalar təyin edilmiş, əməliyyat tapşırıqları və zəruri sorğular verilmişdir. Təxirə salınmaz istintaq əməliyyat tədbirləri nəticəsində Elsəvər Quliyev şübhəli şəxs kimi tutularaq müdafiəsi ilə təmin edilməklə dindirilmişdir. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir. Çox sağ olun.